Belə yayın istisində adam çölə çıxmaq istəmir. Amma çölə çıxmasan da işə gələ bilməzsən. Biz işə gəlirik bu istidə. Biraz bulutlu havadır, amma yenə də bürkülü bir hava müşahidə olunur çöldə. İstidir, kondisionerləri yəqin işə salmışsınız. Suya da kondisionerlər işləyir, işlək vəziyyətdədir. Bağda isə lazım deyil. Kondisioner bağda qaldınsa kondisioner nədir? Bir dənə də bağda qəşək bir televizoru da qoyursan qarşıva, asırsan Aribəyə, baxırsınız bizə. Həmin zaur başlayıb və bugün çox maraqlı və bugün çox canlı, gözəl ifalar təqdim olunacaq. Və bugün kimlərin ad günüdür, təbrik eləyəcək onlar da bir-bir və bu təbriklər də siz göndərdikdən sonra baş tutacaq. Kimin ad günüdür, onun bir şəkilini götürüb bizim WhatsApp nömrəsinə ekranda görürsünüz, ora göndəriş edirsiniz və irəliyən dəqiqələrdə efirə gətirəcəyik. Adını, yaşını yazın, bugün kimlərin ad günüdür deyə. Və dəyərli dostlarımız, Allahverdi Yolçuyevin məsələsi həll olundu, çünki o Parkinson xəstəliyinə əziyyət çəkirdi və həkimimiz yetdi Məlhəm Hospitalından, dəyərli həkimimiz bu həftə yox, gələn həftə Allahverdi Yolçuyevlə bir yerdə gələcək və Məlhəm Hospitalından Qumru xanım da əməliyyat etdi, bizim operatorumuzun da burnu bugün əməliyyat olundu. Görək necə çıxacaq, iki nəfərin əməliyyatını etdi, bir də bizim tamaşaçılarımızdan birini etdi. Və Ərşad Qarayevin gözəl bir ifası proqramımıza bir bəzək versin deyirəm. Giriş elə ondan olsun. Oxuyur Ərşad Qarayev, dostlar. Buyurun, Qarayev, Ərşad. Kef əhvalınız? Salam, salam, xoş görmüşük. Kefim, əhvalım yaxşıdır. Elək bağa gəlmişik, bağı var. Orada oturmuşuq, tut ağazının altında. Qara tut da, məndə ağ tutu yoxdur. Qara tutdu. O da yerə tökləndə nə olur? Olur şey, qara qarayev. Yox, olur qara bəhməz. Yox, ağın da bəhməz olur da. Eşitdim, basindən çıxmırsan çölə. Hə, neyinim edə? Üzə bilirsən ki? Balta kimi. Doğrudan. Harada attın, oradan axtar. Elə ora batacaqsan. Doğrudan üzə bilmirsin? Yox, üzrəmə, bilsən, məndə... Oradan tutub da. Hə, ancaq kənardan tutub belə. Allah kəsin, elə. Həm də ki, elə ki, üzməyi, içməyi. Maşın təkəri. Onun içinə girirsən. Bu yaşda. Nə olub ki, yaşa? Təkərə minəm vaxtlarında sənin? Niyə o qədər təkərə düşümsən ki, heç olmayır? Təkərə salasan özü. Yox, mən tamaşaçıları salamlamaq istəyirəm. Bu gözəl yay havasında, həqiqə mənada, mən yayı çox sevirəm. Oradan? Çünki mən özüm Kürdəmirdə boya başa çatmışam, oradan andı olmuşam. Bu dəqiqə Kürdəmirdə haradasa belə götürsün, sensi ilə götürsün, 43-44 var. Vay, vay, vay. Həqiqə mənada. O avqusta neçə olur orada? Avqusta da vırır da 45-46-ya çıxır. 50 olur ümumiyyətlə? Hərdən olur, hə. Olur, 50 də olur. Zamanat necə dözür ona? Öyrənib. Amma Kürdəmir zamanatı istiqanlı zamanatı. İstiqanlı. Həqiqə mənada. İsti o qədər vurur, istiqanlı. O qədər isti vurur. Səndən görünür. Dəvət edək Leyla Talıbzadəni. Kesin dəfədə bizim efirdə qonaq olmuşdu. Bu dəfədə qəşəng gəlib və deyir, zar nəğmələrimiz sənin efirində oxuyacaqam. Gəl, Leyla, gözəl bir mahnı. Xoş gəldiniz. Nə gözəl mahnı oxumusunuz. Çox sağ olun, Zarbək. Bu dəqiqə trendə çevrilən bir mahnı olacaq ha bu. İnşallah. Sözlər və musiqisi Tural Sədalıya aiddir. Tural Sədalının da. Bəli, aranjumanda Rəhman müəllimə aiddir. Əcəb elədin, oxudun. Gözəldir. Çox sağ olun. Vətəmaşaçılarımız da bir-birinə bir salamlaşır. Sizlər də salamlayıram. Bu isti yay günlərində həmimizə xoş istirahat arzularam. Zahir müəllimlə birlikdə. Digər qonağımız da gəlir və nəğməsi gözəl. O da, o hansı manısı məşhurdur onun? I love you. Mən də səni sevirəm. Aygül Səfərova gəlir. Bilmirəm, o mahnını oxuyacaq, yoxsa yox? Xoş gəlmişsən, Aygül. Çox sağ olun. Başı bəlalı mahnın buydu. Bu, bundan sonra bilirsin nə qədər düşmələr o. Niyə? Nə bilim, mən gülmürsən. Hansını deyir düz deməmsən? I love you, yoxsa? I love you, görəsən, başqa necə deyilir? Nə bilim, bəlkə rus dilində dediyim. Yox, rus dilində ola bilər, problem var. Çünki rus dilində deyilsən. Amma, hə, orada ola bilər, amma ingilis dilində I love you, başqa oxunuşu yoxdur. Biraz ağzını əyik. Gür gəlib, səni sevən bir kəs göndərib. Mənə? Hə, sənə, ora qoy elə, bax ora. Gəni xəbəri yoxdur. Valla xəbərim yoxdur. Ay qız, bu oyunu hər müğənni mənim başıma açır, güya bunu da xəbəri yoxdur. Zaur, Allahın da olsa xəbərim yoxdur. Gəh dollarına bükülmüş, nə bilim, nə gətirirlər, gəh belə gətirirlər. Vallahi xəbərim yoxdur. Səni hədsiz çox istəyirəm.
Allah Allah, kim acaba? Kimdir? Vallahi bilmirəm. Ürəyində yoxdursunuz? Yox, bilmirəm kimdir. Açıqlama ad falan yazmıyor. Ad sad yoxdur, işin elə onu yazın. Kim göndəribsə təşəkkür edirəm. Çox istəyirəm yazıb, sevirəm yazmayıb. Hər halda kimsə çox istəyənlərdən biridir. Təşəkkür edirəm. Sağ olsun. Təsbirdən sonra çıxacaq. Aşıq Namiqi çağıraq, sazı ilə, gözəl bir hava ilə efirimizə bir gözəllik versin. Xoş gəlib.
At kişiyə də eşq olsun onun oğlu Namikə də. Xoş gəlmişsiniz, gəlin əyləşin. Olay Namik, sağ olun. Namik, gözəl hava idi. Çox sağ olun Zahir müəllim, salamlayıram sizləri də, qonaqları da. Bu orijinal verişə gələndə gərək orijinal riflər ifadəsən. Birincisi nə idi, ikincisi nə idi? Baş Sarıtayel ikinci idi deyəsən, ha? Hə, bir də ölürəm acıyıram bala. Ölürəm acıyıram, acıyıram. Rəhmətli yox imişdi. Qədəbəyə getmirsən ya bu üstüdə? 12-si gedəcəm. Get də, get. Neçə gün qalacaqsınız? 5 gün, 6 gün belə. Niyə? Subay adamsan. Gəlib gedəcəm Misirə. A, bu istidə Misir nədir? Keçən dəvə Rüfət demişkən, Dubaya gedəcəm. Ay, Rüfət deyirəm, od yağır Dubaya, Dubaya nəyə gedirsən? Gədəbəydən üçün çox qalmışam da, Gədəbəy, görmədiyim yerlərə gəyim görüm da. Da, Misirə qışda ged. Yox, indi yaxşıdır. Dostum orada da çox qəşəkdir, çəkib atıb mənə, mən olanı gedənmədim. Ay, Gədəbəy. Hamısından yaxşıdır, hə? Hamısından gözəldir. Bəlkə gedək, Gədəbəy də bir ayızlar çəkək papda. Valla, gedək. Gedəcək. Gədəbəy hansı kəndidir? Şəkərbəy, Əmraslanlı. Əmraslanlı. Gedək valla rayona. Gedək çəkək. Xoş yardım, bir təbiət qoydu. Keçən dəfə Gəncədə çəkdi, Toğanada. Şanlı Saşımova, baxdınız da o verişə. İnstagramda baxdım. Çox möhtəşəm bir veriliş oldu. Gedək efirə. Efirə getdi, keçən 6-cu günü. Sən İnstagramda baxdım, gözəl idi. Ay, ay, gül. Leyla xanım, necəsən? Tanıyırsınız? Leyla xanım, biz o vaxtı, bizim elə bu, Moskvada bir çəkiliş var idi. O vaxt oraya gedəndə, orada çəkilişə getmişdi. Aygül xanımı tanıyırsınızmı? Aygül xanıma da çox dəstək olmuşam mən gelişimdə. Doğrudan. O vaxt hələ efirə çağırmanda mən çağırdım, dəstək olurdum. Çəkilər qoymayanda sən çağırdın. Rəşad müəllimi də salam edəm. Qoymayanda yox. Niyə? Zahir, ilk elə mən 2018-də başlamışam. Elə biz çağırmışıq. İlk sizlə özdə söz vermişdin ki, ayda bir dəfə çağıracam. Sonra bu təzə studiyaya nə isə birinci dəfə gəlirəm. O qədər müəllim var, valla. Nömrəmi bilirsən. Hansı ayın birinci idi? Nömrəmi bilirsən, zəng ilə yadıma saldı. Mən haradan yadıma saldım. O qədər müəllim var. O qədər, nə qədər müəllim. Bu nədən ilə gəldi Qarayev? Müəllim çox almağa. Ekologiyadandı, havadandı. Havadandı, həqiqə mənədə havadandı. Havaya çıxanı müəllim olmaq istəyir, ha? Nəsə söz deyirsən, ha? Sonra deyərəm, nəyə bir yaxdı? Yox, iki müğənni olmaqlandı ki, hər müğənni toy tuta bilmir ki, hər müğənni işi gücə olmur ki. Maşallah, sən sevilirsən. Hə, maşallah. Leyla xanımı da artıq o xəttə salmışıq. Leylanı mən Moskvadan tanıyıram. Azərbaycanda da sevilir. Bəli, bizim gözəl dostumuzdur. Gözəl də mahnı oxudu, bayaq bir Leyla xanım, biz toylarda olmuşuz. Sən gəl belə, Qarayim, biz canlı ifa. Canlı ifa nə deməkdir? Sən rusunla danışsan mənlə. Heç rus dilini də bilmirsən. Keçən də hava limanında deyir ki, Zaur, filan sözü necə deyim rus dilində? Dedim, filan üzrədir. Keç, akşini də müşahidə edəcək. Gözəl bir ifa. Nə gedəcək? Canlı-canlı ifa Elşad Qarayevdən. Buyurun. Mənim də yal-yal aləmdə bir gülüm olsaydı əgər Hey mənim də yaləmdə bir gülüm olsaydı əgər Gör necə car çəkib cövlan eylərəm, cövlan eylərəm Tərlan baxışlardan aral düşsəm, aral düşsəm Tərlan baxışlardan aral düşsəm Bülbüldən ziyadə təqayyan eylərəm Yaram, aram, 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 aram Əmə, ey, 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 yaram, ey Yaram, yaram Məcnun qan ağlayıb etməsin haray Məcnun qan ağlayıb etməsin haray Var mı aləmdə olay mənim kimi tanıyan Versəydi mənə də leyli kimi pay Versəydi mənə də leyli kimi pay Aləmi eşqinlə heyran eylərəm
kimim, könlüme hende bulanım. Razimem könlüme halden bulanım, eski yüreğime otlar salanım. Derdimi anlayıp çare kılanım, derdimi anlayıp çare kılanım. Yolunda canımı zindan eyler ama yaman aman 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 küsme ay sevimli ceylan. Derdim çok güzel bilmirem, yüz bürüyüp kaçma benden. Ben sensiz özel bilmirem. Küsme ay sevimli ceylan. Derdim çok güzel bilmirem, yüz bürüyüp kaçma benden. Sensiz ben özel bilmirem. Nəğməsi gözəl, çiçəklər, gözəl çiçəklər. Baba, bu çiçəklər indi artıq iyi verir. Qabaqlar qışda olan çiçəklərin iyisi, qoxusu yox idi.
əla çiçəklərdir. Bunu aparacaqsan evə? İstəsən hədiyə eləyə bilərəm. Apar, apar. Sonra xətrinə dəyər. Yo, təşəkkür edirəm. Kim göndəribsə, həqiqətən, vallahi bilmirəm. Biraz sonra səhv çıxar. Qardaş, göndər, yaxud da xanımsan, adını, soyadını deyək. Xəbəki xanımdır. Nihat Məlik gəlir dostlar gecəmizə və ARB televiziyasında həmin zaur yayın bu cırhacırında davam edir. Amma burada hava gözəldir. Siz də özünüz üçün gözəl bir hava yaradın da, bağda, evdə, harada olursunuz, harada baxırsınız. Xoş gəldin. Necəsən, nə var, nə yox Nihat? Çox sağ olun, necəsən? Moldan bunu aldın? Moldan bunu almadım, inan əynimdə buydu elə. Moldan deyir, təzə paltar almağa gedirəm zaur. Deyirəm, efirə başlayır. Ala bilmədim ki, dedim, efirə gecikmə. Neynirsən? Heç yaxşı. Sizlərlə necəsən? Mən sizin burada deyildim. Haradaydın? Gürcistan Tiflis şəhərində idim. Tiflisdə idi? Hə, iki dənə toy var idi orada. Bütün subaylar üçün olsun. Artıq orada da sevirlər səni. Mən tez-tez gedib gəlirəm. Necədir Tiflis? Bahasılıqdır? Tiflis belədir, amma İstanbul yaman bahalaşıb bu arada. İstanbula mən getmişdim. Oradan İstanbula uçdum. Getdi İstanbula? Hə, səbəb var idəsində getməyə, yenə gedirəm. Birisi gün inşallah yenə İstanbula uçuram. Təzə gəlmişsən, səbəbi orada həll eləyib gəliyib. Mən orada bir dostum var, onu salamlamaq istəyirəm. Tural Əhməd, həqiqətən gözəl. Həm yaxın dostumdur, həm ailəvi dostumuzdur, həm qohumumdur. Mən bilir, heç vaxt verilişdən salam falan göndərməmişəm, amma dəyərli stomatologdur. Mən söz verdi ki, dedi, get Bakıya, qayıt, gəl bütün dişlərini sənin emaks eləyəcəm. Yox, ağartmayacaq, emaks eləyəcəm. Biri var vinil, biri var zirkon, biri də var daha üst emaks. Yox, qardaşın adı nədir? Tural Əhməd. Tural, qardaş, mən də gəlim. Hə, valla, bir yerdə gedir. Bir yerdə, reklam da eləyəcəm səni. Valla. Tural, eşlisən, qardaş? Bərabər gələcəyik. Gələ bilməsəm, tək gələcəm. İnşallah. Biz keçəyirik, qısa ara edək, reklamlara bağlanaq, sonra qaydarıq. Bu nə idi, ay gün? Ailə birdən sonra gördüm, beləmahlar tutur. Bunu oxudum, bu da iki gündə artıq TikTok-da trenddir. Bəli, ancaq lentanı çevirirsən, hə, bu mahnı. Yaxşı, olsun. Belədir də, tələbə. Nihat! Duet ortağından mahnılar yazdırdın, yoxsa elə qaldı? Duet ortağım... Yenə küslü oldu. Ya, indi mən bir ekskluziv xəbər deyim. Çünki biz, mən dünən Bakıya əslində o səbəbə görə gəlmişdim ki, studiyada olmalıydı, xanıma söz vermişdim. Heç arada deməmişəm, amma artıq istəyirəm deyim. Respublikamızın xalq artisti, dəyərli sənətkarımız Nasbəri xanım Dostəliyeva ilə birlikdə Mahnı oxuyacaqsa? Artıq oxumuşuq. Papuri idi yoxsa? Yox. Bəstəkar Aydan xanım Əliyevanın mahnısıdır. Kimin? Salamlayıram, Aydan xanım Əliyeva. Çox möhtəşəm bir proyekt. Kimin təklif elədi siz? Nasbəri xanımın xətrin dünyalar qədər istəyirəm. Birlikdə idi. Buradan salamlar çatdırırıq Nasbəri xanıma. Birlikdə idi. Nasbəri xanıma dedim ki, Nasbəri xanım, bir mahnı sözəm dinləyin. Görün, bəyənirsinizmi? Nasbəri xanım dinlədi, bəyəndi və artıq... Yazıldı, hazır oldu. Səs yazma işləri də oldu, aranjman işləri tamamlanır. İnşallah ki, klipini hazırlaşırıq. Çox gözəl, şad bir xəbər. Nasbəri xanımdan Nihadın təzə bir mahnısı olacaq, inşallah. Elşad müəllim. Bəli. Bu yaşda kimlə oxumaq istəyirsiniz duyet? Mən Elşad müəllim. Yox, xanımlardan. Doğrudur. Yox, xanımla oxumuram, qardaş. Niyə? Nəyə, yox. Heç oxumamışsın xanımla deyət? Yox. Evdə qoymurlar. Bir mahnı oxumuşam o vaxtı, Yavər Xavər xanımla. İndi haradadır Xavər xanım? Bilmirəm. Bir sansı mahnı gözləmişəm, gəlməmişəm, məndən o xanım. O xanım. Bilməydin, biləydin. Nə biləydin, biləydin. Kim mahnısı o? Onu mən oxumamışdım, biz başqa mahnı oxumuşduq. O mahnını kim oxuyub mən dediyimi? Oğlan yadımdan çıxıb. Amma Xabər xanım, hə, çox tanımalısıdır. Sən də lap köhnələrdən sənə, Elşad müəllim. Köhnə deyəndə köhnə maşın olar. Köhnə nədir? Yəni, köhnə adamlardansan da, çox tanınkilərdən. Bəli, onu demək istəyirdi. Bəli, belədir iş. Deməli, artıq bilirsən ki, mən qardaşım oğluna mahnılar hazırlayırıb. Rəvanla da neçə mahnı oxumusam? Rəvanla 3 mahnı oxumuşuq. 3 mahnı. Al yenidən yarat məni. Sonra cavanlığımı oxumuşuq, sonra bir dənə də mahnı var, bir də bu Zəngizən, o klipi də çəkilib, Allah rəhmət eləsin, Respublikanın xalq artisti Arif Quliyev çəkilmişdi o klipdə, gözəl klip idi. Mən fürsətdən istifadə edin, bir dənə söz deyim, mən əziz dostum var mənim Səlyanda, Xələt kəndində, dünənlər orada idi, onun ad günü idi. Təbrik edirik, gezdə olsa. Bəli, anası Güldəstə bacı
gözəl qulluq elədi bizə. Doğrudan da gözəl idi. Mən mehmanı buradan salamlayıram. Leyla, neçə vaxtdır artıq gəldin Azərbaycana, başladın burada oxumağa? Keçən ildən gəldim. Əslində gəlmək istəmirdim. Çox neçə, çox neçə illər öncə çox gözəl bir mahnım sevilmişdi mənim, Ay Sevgilim. Aha. O mahnımdan çox populyar olmuşdum mən. Sonra incidim mən buradan. İncitdilər səni, yoxsa? Yox, mən özüm incidim. Nədən incidin? Nə bilim, bəzi şeylər oldu, incidim, getdim Moskvaya. Neçə gün, neçə aylıq, neçə illik? Neçə, demək olar ki, paçdı bir 8 il gəlmədim. 8 ildən sonra gəldim. Bəli. Sponsor olaraq da məlumata keçid edək və dəyərli dostlarımız Elnura Mustafayeva iyun ayının 12-sində Lənkəranda First Medical Center-də pasientlər qəbul edəcək. Siz də qeydiyyata keçib, qəbula yazıla bilərsiniz. Ekranda görülən o nömrə ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürümüzü bu arada sponsorlarımıza bildirək.
Səfər Namik. Dostlar, kimin şirin şəkər övladları varsa, nəvəsi varsa, bizim Instagram səhifəsinə yazsın. Biz oradan təbii ki, seçirik. O uşaqları dəvət edir. Zaur Kamal mənim şəxsi Instagram səhifəsindir və həmin Zaur da təbii ki, bizim səhifəyə aiddir. Və istəyə arzularınızı da yaza bilərsiniz, daha hansı qonaqlarımızı efirdə görmək istəyirsiniz. Balaca qəhrəmanımız gəlir, həmin Zaur da onu da danışdıracaq, onunla da bir yaxından tanış olacaqam. Salam Məleki. Əleyküm salam. Necəsən? Yaxşıyam. Otur görüm bir. Zaur əmni yanına gəldim, belə də video göndərmişdin. Uşaqlar, hə? Bilmirəm, olsun, anam çağırdı. Anan göndərdi o videonu bizə, hə? Dedi ki, Zaur əminin verilişinə çıxmaq lazımdır. Sən də istədin. Sən istəyirdin, yoxsa ana istəyirdi ən çox? Ən çox ana istəyirdi. Ana, haradadır? Bacı, indi mən televizəyə baxırdım. Gəldi, dedi ki, tez-tez gəldi, dedi ki, mənim qardaşıma, orada mən Zaurun verilişinə gedirəm. İçimiz dedi, kulaqqaya getdim. Mən modayım, bilirsən, mənim adı kimdir? Sən nəçisən? Mən modayım. Moda verirsən? Modeliyi. Modeliyirsən? Hə, moda. Moda verirsən, dedim, görə onu nədir? Məsələn, yeriyə bilirsən, podiumda. Bir dənə geri görəm. Harada yeriyəm? Orada yeriyəcəksən, harada? Aha. Nə deyirsən, mən başa düşmürəm. Nihadı tanıyırsan, ha? Hardan tanıyırsan? Mən. Səni bir yaxı o televizorda girdim, onu oxuyurdum. Qulaqlarıma qulaq asırsan, ha? Sənin mallarını bilməm, ama bilməm. Mən ardını tanıyırsan. Bir musiqi hazırlayayım. Tanıyam da bir. Sən modelsən. Fon musiqisi olsun, bir dənə podium yerisin. Fon musiqi də hazırlayın. Adın sənin nədir? Tanış olmadıq biz. Adın nədir? Nə? Ada. Gəl görəm, adın nədir sənin? Ada. Oğlandır. Nə? Ada da. Ada? Arda? Arda. Adın nədir? Adadır. De Rafiq. Rafiq de görüm. Rafiq. R hərfi deyəmirsən sən? Rafiq deyəm də. Düz demirsən axı. Rafiq. Rafiq. Nə? Rafiq. Afiq yox, Rafiq, R. Rafiq. Raket. Raket de görüm. Raket. Nə? Raket. Raket ne deyirsə, raket. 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 Adın Ardadır. Kim qoyub adı bu? Anam atan. Anan atan qoyub. Neçə uşaqsız evdə? Bir uşaq, dəndə qardaşım var, bacım var. Üç uşaqsız da onda? Ha, indi get görüm. Arda, get görüm nə inirsəm. Ora baxma, heç nəyə baxma. Anan yoxdur burada. Nə, kimə işarə eləyirsən? Bu nədir? Bax, belə eləyirsən. Ya belə elə... Belə əl eləyəm də, podiumda elə eləyəm. Podiumda belə elə əlini. Sən indi bu cür elə də, bax, köynəyin belə düzəlt, belə elə. Bir dənə elə, dur, görüm. Biraz forslan. Namiq mənim, belə köynəyin, bax, belə düzəlt köynəyin. İndi gedə, elə yox, da boğum özvür, niyə elə boğursan? Bax, belə elə də, səliqəli belə, bax, belə. Belə. Söhbət gedir. Məndə onda, məndə deyir, səndə o var, məndə yoxdur, deyir ondan. Mən kostüm giymişəm, daha səndə bunun, bax, belə elə də, gəl belə, bu cürə, belə, bax, bu cürə. Gedini görüm, getdi, təzdən verin. Müzik
Kimdir müəllim yaxşı öyrətməyib sənə? Böyəndə modeler olacaqsan? Hə? Saçın kim uzadıb belə? Nə qədər uzun saçın var? Saxlaya bilirsən, nəsə? Saxlaya bilirəm. Futbolçu saçını oxşuyur, ən çox. Futbolçu olmaq istəmirsən? Futbolçu olamda. Ha? Onsuz da futbolçuyamda. Futbolçusa? Bəs modelyer deyirsən ki, futbolçu, indi sən hansına inanın? İkisini də gedəcəm. Böyle. İkisini də gedirsən, ha? İkisini də, yox, hep böyüyəndə. Böyüyəndə gedəcəksən. Mən çox istəyirsən. Niyə? Sevəndə. Hmm. Mən də səni çox istədim. Saçın burası necədir? Aç görüm, necə durur saçın? Aça bilməm. Açın mən olar? Laq qələm, yağ vurublar saçıma. Laq vurublar saçıma? Yağ, yağ. Nəysə, nəysə vurublar. Biz hədiyəni verək o yaldan məktəb ləvazimatları. Neçədə oxuyursam? Heç getmirəm ki. Heç getmirsən? Baxcam qutardım. Hə? İnşallah dərsə gedəcək. Dərsə yaxşı oxuyacaqsan, söz verirsən Zavrəmiyə. Bu da sənə çanta. Gedəndə inşallah futbola paltararı qoyarsan. Beləcə, qəşəng. Bilə, nənəm alıb olsuz. Nə? Es nənəm alıb. Mənim nənəm var. Nənəm var. Nənəmə bura qalata salarlıyam. Nənəyə də salam söylə burdan. Nənə, sənə salam deyirəm. Hansı nənənə? Es nənə. O bir nənə qaldı axı yaddan. Es nənə atanındır yoxsa ananın anasıdır? Ananındır. Ana sevdirər öz anasını. Bəs o birisi? Atanın anasının adı nədir? Axşam evdə qırğın düşəcək. Qırğın niyə düşür? Deyə, qırğın niyə düşür? Qırğın ona düşəcək ki, bilmirsən o birisinin nənənin adını. Babanın adı nədir, yaxşı? Babamı bilmirəm ki. Babalar yox da, heç biri. Allah rəhmət eləsin, ha. Nəsən ona hadir? Ha? Nəsən ona hadir? Atan adı nədir? Vasif. Nə işlə məşğuldur Vasif? Nəriman oldu, ancaq boş-boşuna gəlir. Deyir, ancaq boş-boşuna gəzir. Gəzməyə gəlir. Nə tərk gəlir? Yəni, əli boş gəlir. Evə, yanlar. Nəriman oldu işləyir. Bə nə əli, desin, əli boş gəlir? Desin, boş-boşuna gəlir. Gəlir yoxsa gəzir? Gəzir də deyəm. Hə, mən də deyirəm, mən deyirəm, mən qulağım kar deyil ki, mən cavan adamam. Niyə boş-boşuna, işləyib eləmir heç yerdə? Hə? İşləyib eləmir? İşləyib. Hə? Plasta ki, işləyib. Hə? İşləyirsə, işləyib plasta ki. Necə işləyib? Plasta ki, axşam gəzir, onu deyəm. Axşam gəlir? Axşam gəzir. Axşam evdən çıxır, gəzir. Elə deyirsən, hə? Bizi gəzdən bilirsən kimdir? Hə? Fərid. Fərid kimdir? Bizi gəzdirəm. Kimdir o nəsib, dayındır, əmindir Fərid? Ana, əmimdir. Ana gülməkdən uğunub. Hər şey gözə uşaqdan soruş deyirlər. Ata, amma sizə... Hədiyəmi verəcəksən, Zey. Vermişəm də burada hədiyə. Başqa nə istəyirsən? Nə hədiyə verirsən? İndidən sən hədiyə hanı? Bu hədiyədir də, çi doludur bunun içində. Sınavı. Hər şey. Hər şey nə? Telefon var. Sonra, nə bilim, nələr var, indi bilmirəm, nə qoyub indi onu. Amma telefon alan, telefon vəncə, bazım götür. Vermə, özün olsun. Qulaq az, bir dəqiqə, qulaq az. Atan evə pul gətirmir. Anaya baxma, mənə bax. Gətirmir evə pul. Və paltarları kim alır? Gətir. Ata alır da. Bilirsən, boş-boşuna gəzir ata. Ay, yox, istəyir, plus da pul qazanır da. Ay, da, bənə istəyirsən səndə? Səni saxlayır da, böyüyəcəksən, oxuyacaqsan. Bu boyda olacaq. Ay, sağ ol. Zaro, əmi boyda olmaq istəyirsən mi? Hündür boy. Yoxsa balaca olmaq istəyirsən? Bazı olmadan yoxsa. Çünki ev işi görmürəm. Onca bazım qaqını görür. Bazı olsa... Öz aləmdədir. Çox sağ ol, yaxşı. Arda, çox sağ ol. Getmək istəyirsən evə? Yoxsa hələ buradasan? Yox, buradayım. Yaxşı, oturaq. Söhbət edək. Yaxşı, yoxdur. Arda. Hə. İndi neyə oturaq belə? Oturaq da. Hə? Daha nə istəyirsən? Daha nə istəyirsən, deyə oturaq da. Arda qulaq az, əlin aşağı sal. Yemək yemirsən, açsan yoxsa? Nə istəyirsən, alım gətizdirim uşaqlara? Bu da verirlər ki. Niyə vermirlər, oya nə istəyir? Hə, acımışam. Acımışam, ay sal. Nə istəyirsən? Yeməyə. Yeməyə nə istəyirsən? Nə var,
Nə var? Nə var? Yeyəcəksən, kartof qızartması. Kartof qızartması. Aha, xoşlayırsan, dolma. Nə dolmasıdır? O şey. Baxır, nə dolması? Baxır, badımca, yarpaq, hə. Yarpaq sevməm. Sevmirsən. Üç bacı? Yox, yev... üç bacım, yox, bir bacım var. Qulaq az. Qayqanaq xoşlayırsan? Qayqanaq. Aha. Nədir? Qayqanaq yumurta, yumurta pişirirlər, qayqanaq edirlər. O modaya gedən deymişəm, lazım deyim. Bəy, nə istəyirsən, nə alın verim sənə yeməyə? Uşaqlar, bunu aparın kafeyə, bizim kafeyə. Nə istəyirsən, az, azdır uşaq. Kafe nədir, kafe içəyəm. Getmək istəyirsən, sən məni doyursan, ha? Dolamam, nə deyirsən? Deyirəm, kafeyə var, deyirsən, kafe istəyirəm. Hər şeyi tərsinə danışırsan. Tərsinə nədir? Tərsinə danışma. Mən sənə deyəcəm, efendim. Allah saxlasın. Gəl görüm. Get ginən. Leyla xanımla gözəl bir ifa eşidək. Leyla xanım, durun, oxuyun. Allah bütün övladlara can sağlığı versin. Atalan alıb öysünlər. Və verilişimizi davam etdiririk. Çox sağ ol, Nihat. Bunu Şəbnəm xanımla oxuduğunuz deyək. Bəli, bəli, bəli. Şəbnəm xanımla sağ olun. Duyət oxumuşsunuz xanımlarla indiyə qədər? Mən birinci dəfə Nazdej xanım var. Ondan maşap eləmişdik, Azərbaycan maşapı. Sonra Aylar Ayla Türk maşap, bir də Şəbnəm xanım Tovuzluyum. Bəs salam. Bu mahnı, bəli. Növbətdə Nazbər xanım Dostəliyev olacaq bu yaxınlarda. İnşallah. Möhtəşəm olacaq, mənə elə gəlir Nazbər xanımla. Janrda artıq... dəyişikliklər fərqli də orada. Necə? O fərqli janrda oxumusan? Fərqli janr estrada janrında estrada olan bəli mahnıdır, amma ritmikdir. Mahnısıdır. Yox, lirik musiqidir, bəstəkar mahnısıdır, ağır mahnıdır. Gözəl mahnıdır. Ötəsindən gələ bildin? Təbii ki. Səndə lirik xanımı eşitməmişəm. Niyə? Qulaq asmamışam. Mən vaxtımız varsa bir dənə hardasan indi oxuyaram qulaq asarsınız. Hardasan? Var orada hardasan indi mənim mahnım. Biraz sonra indi, birazdan hə oxuyaram. Leyla xanım, siz də kimdənsə bir dənə duet oxuyun. Mən oxumuşam. Kimlə? Heç səsi çıxmadı axı. Amma indi o ondan çox küsmüşəm. Kimdir? Nurlan Ordubatlı. Yaşa Azərbaycanı oxuyan. Bildim. Biz Moskvada çox gözəl bir duet oxuduq. Çox da sevildi, çox uzaqlarda. Sonra Nurlan gəldi Bakıya, mən qaldım Moskvada. Sən də qaldın Moskvada. Ondan sonra da mən ondan incidim, çünki mahnını YouTube-dan sildi. Xoşuna gəlməyib də onda. Xoşuna gəlibdi, sadəcə olaraq silibdi. Mənim belə bir məlumatım var ki, Nurlanla münasibətim var, ona görə deyəcəm. Məlumatım var ki, Nurlan, neçə vaxt bundan qabaq oxumusunuz? Bir üç il olar. Yəni, o zamanlardan Nurlanın özünün də tək solo repertuarında olan mahnıların bir neçəsini YouTube-da bloklayıb, bağlayıb. Nurlan mənim, Nihat, Nurlan mənim 30 illik dostumdur. Yox, mən bildiyimi deyirəm, məlumatımı deyirəm. Biz çox yaxşı dostuq, demək olar ki, çox yaxşı ünsiyyətlər aramızda. O gərək mənə qarşı onu eləməyərdi. Eləyib amma. Özü də əgər qulaq asırsa, yəni mən ondan incimişəm, nömrəsini də belə telefonumdan silmişəm. Toyda da bu yaxında gördüm, biz rastlaşdıq. Yəni mən... Salam vermədin. Salam verdim, belə da, yəni belə. Sən kimlə küsürsən, Aygül? O biz mikrofonu götür. Namik sənə tərs-tərs baxır nəsə, xoşuna gəlmir deyə sənə. Yox, Namik mən çox istəyir, mən də onu. Doğruda. Nəsə, belə tərs baxırdım, belə bir tərs. Son zamanlar hamı mənə tərs-tərs baxır. Aycar, son zamanlar hamı mənə tərs-tərs baxır. Gecədir məsələn mənə. Aycar çəkdi, Rəhələ xanım evində deyirin ki, Namik deyir müğəndim. Zamanatın, Rəhələ xanım mənə çox deyir, Namik niyə elə demirsən, sən ailəm qatırsan. Nə demişdi orada, başa düşənmədin? Mən demişdim ki, müğənni qız alarsa, mən demişdim, yox almaram da. Onu da gev Rəhələ xanımın evində deyir, aləm qatır bir-birinə. Sən də sözünü oturur. O birisi, ay xanım, o mikrofonla yox. Lan, sənə qızı kəsərəm. Sənin verişini bilirsən ki, dünyanın hər yerində izləyirlər. Qazaxıstandan bax, bir dəqiqə, bir ailə sizi izləyir. Adı da Elxandır. Mənim onlayn saz öyrədəm, tələbəmdir. Salam çatdırırıq Elxan. Sizlər sevirlər. Elxandadır. Adı Elxandır. Çox xahiş edirlər ki, bir də Zahir müəllim Qazaxıstana salam göndərsin. Qazaxıstana salamlar. Orada bizi sevən çox dostları var. Tamaşaçılarımız var. İnşallah elə sentyabrın 19-u mən Aktauda toydayam. Bu sualınıza da deyim, bu heç kimlə küsür deyiləm. Amma məndən küsənlər var.
kisənlər var, öz-özünə küsürlər. Prosta kisəndə xəbər eləsinlər, xəbərim olsun. Yəni, umurumda deyil, yəni. Amma insan insandan küsər, amma orada-burada köbut danışmağa ehtiyac yoxdur. İş orasıdır ki, bir də bir xanım var. Mən bu Gürcistanlı mahnıma görə Nazilə xanımla söhbət gedir. Hə, yəni, mən Nazilə xanımı həqiqətən... Yəni, sən oxumusan o Gürcistan mahnısını? Əlbəttə ki. Mən Gürcistanlıları çox sevirəm və çox onların toyunda olaram. Orada neynəmişdin sən Nazilə? Heç nə, heç bir şey. Sadəcə olaraq, mən Gürcistanlı toylarına çox gedirəm və onlar mən çox sevirlər. Elə bir həftə qabaq Gürcistanlı soğanlıqdan gəlmişəm. Bəli, mən oxuya bilərəm. Orada deyiblər ki, deyəsən, bir dəqiqə, xahiş edirəm. Yox, mənim heç kimin canım, mənim Nazilə xanım raskotkasına ehtiyacım yoxdur. Allah şükür, mən hamıdan çox toy gedən müğənnilərdənəm. Nazilə öndə də axı. Məndən öndə deyil canım, heç kimsə məndən öndə deyil. O, yaşca məndən böyük ola bilər. İcazə ver də fikrimi deyim, yaşca məndən böyük ola bilər. Amma belə bir şey var da, o məndən çox böyük xanımdır. Mən elə böyük xanımın məsləhət görərdim ki, mən onun övladı yaşındayım və hörmətim var həmən xanıma. Təhqirsiz, mən onun oğlundan da balacağım. Təhqirsiz, gözəl şəkildə mənə iradını bildirə bilərdi. Nə dedi ki o da? O çox biədəb sözlər, heç efirə yaraşan sözlər deyil ki, mən də heç şəxsiyyətim ona icazə verməz o sözləri efirdə işlədim. Amma... Yəni, mən yenə də o xanıma hörmətim var. Amma mən məsləhət görərəm ki, bu qədər insanlara qarşı negativ olmayaq. Mən onun övladı yaşındayım. Nə inəmişdin sən orada? Heç bir, mən Gürcistanım oxumuşam, klip çəkmişəm. Yəni, bizimkilər, sizinkilər söhbəti. Yox, Azərbaycana çəkmişdim. Nətər Gürcistan mahnı soxsan, Azərbaycana çəkmişsən? Nə alaqəsi var, Gürcistanları sevirəm sizi. Oxumuşam, Respublikamda. Qardaş, Respublikada sizin bizim söhbət lazım deyildi. Yenə də mən burada qısaca konkretləşdirim. Həmin xanımın böyük hörməti var. Ən azından məndən yaşca böyük insandır. Mənə yaraşmaz ki, mən təhqirə təhqirlə cavab verim. Amma iradı biraz yumşaq bildirərlər. Çünki mən sizin övladınızdan da balacayam yaşca. Haradan bilirsən övladından balacasın? Oğlu, maşallah nəvəsi var. Sən neçə yaşın? 15 yaşın var. Mənim də 30 yaşım var da. Ki az yaşı var. Nazilə xanım da 35 yaşı var da. Hə. 38 yaşı var. Gözəl xanım. 40-dan yuxarı olmaz məndə. Səni məhkəməyə verər, qalarsan. Məhkəməyə, təhqir olunan mənəm. Mən məhkəməyə verə bilərdim. O cür bir ədəb ifadələrlə mən təhqir olunmuşam. Aşıq gördüyünü çağırıb da. O nə deməkdir? Nəsə görüb orada. Yox, yox. Barışmaq, mən küsməmişəm. O məndən böyük xanımdır. Mən heç ondan küsmərəm nə. Haradasa görsəm də yenə də mən salamlaşacam onunla. Nazilə xanım çox dəyərli xanım. Mən. Gözləməzdim də, yəni o cür köbut irad. Mən belə qalma qaldı işlə yoxdur. Elşad müəllim, Elşad müəllim, siz harada toydaydınız? Qoryda, qoryda. Elşad müəllimlə biz, yəni ikimiz bir yerdə yoxda, ayrı-ayrılıqda. Ayın demək olar 10 gün. Hə, Elyar, biz neçə gün bundan qabaq Tiflisdə idik toyla? 4 gün bundan qabaq Tiflisdə toydaydıq, ondan 6 gün qabaq. Tiflisdə başqa toydaydıq. Düzdür, Gürcistan toyları çox maraqlıdır. Çox insanlar o qədər mehribandılar ki, salamlayıram buradan bütün Gürcistanda yaşayan həmvətənlərimizi. Bir həftə qabaqda soğanlıqda biz toyda olduq. Çox maraqlı adətlər var onların. Pulu siz daha güzə bilərsiniz, Gürcistanlısınız. Oxuduqca xanımlar bir-birinə pul verir. Çox mənə maraqlı gəldi. Bir sözlə, əziz Gürcistanlı. Burada pul vermirlər ki? Yox, orada bilirsiniz necədir? İnsanlar oynayanda bir-birinə pul verirlər. Sonra o pul yığılır, gedir muzikantların stoluna. Burada yoxdur elə? Yox, bizdə yoxdur. O ancaq soğanlıq kəndində gördüm mən onu. Hələ pul verirlər. Çox maraqlı adətlər var. Fərq etməz. Keçək təbriklərə. Tamara nənəmi, 70 yaşı münasibəti ilə həyat yoldaşı Akif, övladları Rizvan, Anar, Pərvanə, gəlinləri Sevinç, Digar və nəvələri təbrik edir. Pərvanənin 1 yaş münasibəti ilə atası Pərvin, anası Sara və bütün sevənləri təbrik edir. Elayı 6 yaşı münasibəti ilə atası Ruslan, anası Arzu, əmisi Vüsal, bibisi Zərifə təbrik edir. Biz də təbrikə qoşuluruq bugün kimlərin ad günüdür. Ad gününüz mübarək olsun. Sizin şərəfinizə Elşad Qarayev oxuyur. Və saç düzümünə görə bizim dostumuz Sulduza təşəkkürlər. Sulduz artıq bir ulduzdur. Elşad müəllimin də olmayan saçını düzəldir. Yox, sən deyirsən ki, bunun nəyin cəlbi? İş odur ki, olmayan saçdan iş düzəldə biləsən. Sulduz ona görə ulduzdur. Ulduzdur. Ulduz, Sulduz imanlı. Təşəkkürlər. Nə deyirsən? Bugünlük bu qədər deyirəm. Dostlar, gəlişdə görə minnətdarım. Xoş oldu bu vaxtı. Təbii ki, bu cürə gözəl ifalarla tamaşaçı qarşısına çıxıb, onlara gözəl kef əhval ruhiyə bəxş etdik. Buna sevinək. Sabah
Allahın köməkliyi ilə inşallah görüşəcəyik. Elə burada bu məkanda, harda Aribədə. Delonda salamat qalın.